Görürsən nə günə qalmışam zalım. Yoxluğun hökmüdür, dəyişir halım. Bilmirəm yaşayım, yoxsa ki qalım. Məhv edir sənsizlik, öldürür məni. Həyatım mənasız, olubdu bomboş. Həsrətin çətindir, deyil ki heç xoş. Mən şeirlər yazım, sən musiqi qoş. Məhv edir sənsizlik, öldürür məni. O qara gözlərin sanki bir əsər, baxanda yox olur üzümdə kədər. Silərək sevgimi eylə məhədər, məhv edir sənsizlik, öldürür məni. Ömərəm aşiqəm gül cəmalına, heyranam yanaqda qara xalına. Rəhm elə aşiqin sənsiz halına, məhv edir sənsizlik, öldürür məni.